Yeni Azərbaycan Partiyasının mərkəz aparatında 15 iyun Milli Qurtuluş gününə həsr olunan Ümumili Lider Heydər Əliyevin xilaskarlık missiyası mövzusunda videokonferans keçirilib. Yeni Azərbaycan Partiyasının Veteranlar Şurasının sədri Arif Rəhimzadə bildirib ki, 90-cı illərin əvvəlində o zamanki hakimiyyətin səriştəsizliyi ucubatından Azərbaycan məhv olmaq təhlükəsində üzə qalmışdı. O vurğulayıb ki, tarixinin bu böhranlı məqamında Ulu Öndər Heydər Əliyevin siyasi hakimiyyətə qayıdışı Azərbaycanı məhv olmaqdan, parçalanmaqdan xilas edib. Məhz qurtuluşdan başlanan yol Azərbaycanın inkişaf və tərəqqisini təmin edib. Arif Rəhimzadə vurğulayıb ki, bugün Müzəffər Ali Başkomandan, Prezident İlham Əliyev tərəfindən Ulu Öndər Heydər Əliyevin əsasını qoyduğu siyasət uğurla davam etdirilir. Daha sonra çıxış edən Yeni Azərbaycan Partiyasının Veteranlar Şurasının üzvü, Milli Məclisin Səhiyyə Komitəsinin sədri Əhliman Əmrəsonov deyib ki, Ümumilli Lider Heydər Əliyevin 1993-cü il iyunun 15-də xalqın təkidi tələbi ilə yenidən siyasi hakimiyyətə qayıtması Azərbaycanın çoxəsirlik tarixinə möhtəşəm siyasi hadisə kimi daxil olub. O vurğulayıb ki, 2-ci Qarabağ müharibəsində qazanılan möhtəşəm qələbə Azərbaycanın müstəqillik və bütövlükdə dövlətçilik tarixinin mühüm hadisəsidir. Konferans sual-cavab sessiyası ilə başa çatıb.